Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel mursalin, habibina, habibi ilahil alemin. Seyyidina ve nebiyyina ve mevlana Ebul Kasım el Mustafa Muhammed sallallahu aleyhi ve alihi ve sellem ve ala ahli beytihi tayyibina tahirina el ma'sumin. ولعنت الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي الله تعالى bizleri İmam Hüseyin Aleyhisselam'ın hakiki azadarlarından sadık devamçılarından karar versin inşallah. Bugün Aşura günüdür. Peygamber salavatullahın Ehl-i Beytini Kərbəla çölündə şəhid edildiyi gündür. Bütün İslam dünyasına, əziz Azərbaycan xalqına, Ehl-i Beyt sevər insanlara başsağlığı veririk. Allah Teala dünya və ahirətdə bizi Kərbəladan, Aşuradan, Qurandan və Əhl-i Beytdən ayrı salmasın. Aşura günü bütün ədalətsevər insanların, məzlum xalqların, ədalət carçılarının, haqq carçılarının öz haqlarını bərpa etdiyi bir gündür. Etməyə çalışdığı bir gündür, ondan dərs aldığı bir gündür. Aşura hadisəsi, Kərbəla hadisəsi 1400 il təxminən bundan öncə baş versə də, bu hadisə hər bir zaman yeni qalır, sönməz qalır. Bu da İmam Hüseyn əleyhissalamın hərəkatının, Kərbəlasının ölməzliyindən xəbər verir. Dünyada baş verən bir çox hadisələr kimi Aşura hadisəsi də öz zamanında düzgün tanınmamışdı. Həmin dövrdə yaşayan insanlar İmam Hüseyn əleyhissalamı başa düşə bilmədilər və biz Məhərrəm ayı boyunca bir neçə gün ərzində bu barədə kifayət qədər danışmağa çalışdıq. İnsanlar, həmin o cəmiyyət, həmin o cəm İmam Hüseyn əleyhissalamı düzgün başa düşə bilmədilər. Necə ki, öz dövrlərində bir çox şəxsiyyətlər düzgün tanınmamışlar və onların qədir-qiyməti, dəyəri bilinməmişdi. Bəzi şəxsiyyətlər, əksər şəxsiyyətlər yaşadıkları müddətdə düzgün tanına bilmədilər. Onların böyük əksəriyyətinə, onlar dünyadan keçəndən sonra, dünyadan köç edəndən sonra insanlıq onları başa düşdü və onlara qiymət verməyə başladı. Xüsusən də Kərbəla çölündə tənha mübarizə aparan, məhdud sayda yaxın tərəfdarı ilə haqq uğrunda mübarizə aparan İmam Hüseyn əleyhissalamı o dövrün imkanları daxilində başa düşən, anlayan çox az bir zümrə oldu və yaxud da heç olmadı. Qeyd elədik, bəzi şəxsiyyətləri, bir çox şəxsiyyətləri öz sağlığında cəmiyyət düzgün tanıya bilməmişdi. Bu, təəssüf doğuran bir məqamdır. Həzrət Əli əleyhissalam bu barədə buyurur, sabah məni tanıyacaqsınız və sirlərim sizin üçün açılacaq. Sabah məni daha yaxşı tanıyacaqsınız. Bu, Əli əleyhissalamın dövründə də belə idi, İmam Hüseyn əleyhissalamın dövründə də belədir və bu günləri də bu cür nədir ki, şəxsiyyətlər yaşadıqları müddətdə çox az hallarda tanınırlar. Onların həqiqəti çox az halda başa düşülür. Əli əleyhissalam buyurur, gələcək məni daha yaxşı tanıyacaq, nəinki öz zamanəsi. Həzrət Əli əleyhissalam gələcəyin onu daha yaxşı tanımasını, əvvəlcədən xəbər verməsi, ondan xəbər verirdi ki, onlar yaşadıqları müddətdə insanların yaşayış tərzi, həmin o şəxsiyyətlərin tanınmasına,
imkan vermirdi. Amma gördükləri iş haqqa bağlı olmaqları onların gələcək nəsillər tərəfindən daha yaxşı tanınmasına səbəb oldu. Sual oluna bilər ki, Həzrət Əli əleyhissalam, İmam Hüseyn əleyhissalam, bu şəxsiyyətlər, bunların timsalında digər böyük şəxsiyyətlər bugün dünyaya gəlsəydilər, görəsən daha yaxşı tanınardılarmı? Cəmiyyət onların qədrini bilərdimi? Görəsən bugün İmam Hüseyn əleyhissalam bizim aramızda yaşasaydı, Əli əleyhissalam bizim aramızda yaşasaydı, bizlər onları daha yaxşı tanıyıb əvvəlkilər kimi vəfasız olardığımı, olmazdığımı bu cür suallar verilsə, biz nə cavab verə bilərik? İnsan adətən özü ilə mübarizədə, nəfsi ilə mübarizədə daim gərək bu cür sualları özünə versin. Əgər o şəxsiyyətlər bugün bizim zamanımızda yaşasaydı, görəsən biz onları daha yaxşı tanıya bilərdikmi? Təəssüflə qeyd eləməliyik ki, o cür böyük şəxsiyyətləri öz zamanlarında tanıyacaq cəmiyyət yetişməmişdir. Hal-hazırda da belədir. Bəlkə az bir sayda insan bu məyusluqdan xəbər vermir, amma reallıq bundan ibarətdir. O şəxsiyyətlərin bugün də yaşaması, bəlkə də onların tanınmamasına, düzgün tanınmamasına gətirib çıxarardı. Necə ki, biz müasir yaşadığımız zamanda, müasir olduğumuz dövrdə bu kimi hadisələrin şahidi oluruq. Əhl-i Beyt İmam Hüseyn əleyhissalamın Kərbəlasından ruhlanan bizim Qarabağ torpaqları uğrunda canından keçən şəhidlərimizi götürək. Məsələn, şəhid Seyid Mübarizi. Şəhid Seyid Mübariz şəhid olana qədər onun haqqında heç kim ruhiyyəsi barədə, kimliyi barədə, şəxsiyyəti barədə məlumatlı deyildi. Onun şəhadətindən sonra hətta bəzi hallarda tərəddüdlər yarandı. Şəhid Mübarizin şəhadəti bir mənalı qəbul olunmadı. Amma onun pak niyyəti, Əhl-i Beytə bağlı olması, vətən uğrunda, dəyərlər uğrunda, torpaq uğrunda, namus uğrunda mübarizə aparması və şəhadətə çatması ilahi bir nəzərlə yekunlaşdı. Allahın nəzəri isə onu qəriblərə tanıtdırdı. Amma öz yaşadığı müddətdə tanınmamışdı. Biz deyə bilərik ki, Şəhid Mübariz kiçik rütbəli bir zabit idi. Gizir rütbəsi daşıyırdı. Onun tanınmamağı bir o qədər də mümkün idi ki, tanınmasın. Amma baxırıq, Qarabağ savaşında sonuncu döyüşlərdə şəhid olan General Polad Həşimova. O da şəhid olana qədər cəmiyyətimiz onun haqqında kifayət qədər məlumatlı deyildi. Biz bilmirdik ki, bizim milli ordumuzda xidmət edən və eyni zamanda kirayədə qalan, gedib borc götürüb əsgərləri üçün şərait quran, vətənpərvər, ön cəbhədə əsgəri ilə çiyin-çiyinə olan, neçə-neçə döyüşlərdə şücaət göstərən belə bir generalımız var, belə bir şəxsiyyətimiz var. O öz şəhadəti ilə özünü bizə tanıtdırdı. Şəhadəti onun tanınması üçün bir möhür oldu. Odur ki, insanlar çox zaman yaşadıkları cəmiyyətdə yüksək ruhiyyə malik şəxsiyyətləri tanımaqda gecikirlər. Ona görə də İmam Hüseyn əleyhissalamın dövründə də bu cür nə idi? Həzrət İmam Hüseyn əleyhissalamı çoxları düzgün tanıya bilmədilər. Özünün kimliyi barədə məlumatları var idi. Biz bu barədə danışmışıq. Kim idi? Peyğəmbər balası idi. Əli əleyhissalamın evladı idi. Xanım Fatimə-i Zəhra salamullah əleyhanın balası idi. Bunlar hamısı öz yerində. Amma onun hərəkatı, nə iş görmək istəməsi, hansı məqsəd üçün, hansı hədəf üçün ayağa qalxması barəsində insanlar çox tərəddüd deydilər, tanıya bilmirdilər. Odur ki, zamanında da İmam Hüseyn əleyhissalamın aşurası olduğu kimi başa düşülmədi. Amma onun pak niyyəti və ilahi rəngə bürülmüş hərəkatı illər sonra hər il örtdüyücə, hər an örtdüyücə
daha da insanlar tərəfindən düzgün başa düşüldü və bu günləri dünyanın bir çox xalqlarında İmam Hüseyn bir dəyərə çevrilib, Aşura bir dəyərə çevrilib, həmin xalqların milli kimliyinə qarışıb, həmin xalqlara azadlıq ruhiyyəsi bəxş eləyib və s. və ilaxır. İmam o zaman bəzi sözlər deyirdi və bu sözlər zaman keçdikcə təhlil olunanda baxırsan ki, İmam əleyhissalamın o həzrətin dediyi bu sözlərin əsl qayəsi nədən ibarət idi? Təbii ki, bir çox istiqamətlərdə bu sözlər deyilirdi, çıxışlar olunurdu, xüsusən hərəkata qədəm qoyandan sonra. İmam özü yaxşı bilirdi ki, o bu hərəkatla, başladığı bu hərəkatla çox təzyiqlərlə üzləşəcək. Bilirdi ki, zamanında onu düzgün başa düşməyəcəklər. Ona görə də bəzi kəlmələri onun müəyyən mənada təhlil olunmağa dəyər ki, bu sözləri deməkdir, məqsədi nədən ibarətdir. Karvan İmam Hüseyn əleyhissalamın başçılığı ilə Mədinədən çıxıb Məkkəyə, oradan da Kərbəlaya, Kufəyə tərəf üst tutduğu dönəmdə Kərbəla hadisəsinin baş verməsi, ondan sonra əsirlərin Şama getməsi, oradan da Mədinəyə qayıtmaları təxminən bir neçə ay müddət almışdı və Mədinə əhli karvanı yola salanda karvanın başında Həzrəti İmam Hüseyn əleyhissalamla yola salmışdılar. İmam Hüseyn əleyhissalamın yanında Həzrəti Əli Əkbər, Həzrəti Əbəl Fəzağa, İmam Səccad əleyhissalam, xanım Zeynəb və digərləri İmam Hüseyn əleyhissalamla bu karvanda, eş karvanında yola çıxmışdılar. Mədinə əhli bunu görmüşdü, şahid olmuşdular. İndi üstündən bir neçə ay keçmişdi, əsirlər karvanı Şamdan şəhidləri verib Mədinəyə doğru gəlirdi. Mədinə şəhərinə daxil olanda karvanın hansı tərzdə gəlməyini insan təsəvvür eləyəndə baxır və dəhşətə gəlir ki, bir zamanlar bu karvanda İmam Hüseyn əleyhissalam var idi. Bir zamanlar bu karvanda Əbəl Fəzağa qardaşları, İmam Həsən əleyhissalamın evladları, Həzrəti Əli Əkbər və digər şəxsiyyətlərlə bu karvan yola salınmışdı. Bugün isə kişilərdən təkcə İmam Səccad əleyhissalam və min cür əzab-əziyyət çəkmiş, əsirlikdə min cür zəhmətlər görmüş, əzab-əziyyətlər, işgəncələr görmüş karvanda qalan körpə uşaqlar, qadınlar və s. Hətta Əli Əsqər ağa da belə yox idi karvan qaydanda. Bir nəfər gəldi, İmam Səccad əleyhissalamı gördü bu vəziyyətdə, dayandı, baxdı, gördü ki, karvan necə getmişdi, necə qayıtdı. Kimlər var idi qeyd elədiyim kimi, kimlər şəhid oldu, kimlər geri döndü. Baxdı İmam Səccad əleyhissalama, dedi ki, gördünüz neynə düz? Yəni, getdiniz nə baş verdi? Bu insanlar şəhid oldular. Bunların başları kəsildi, nizələrə vuruldu, şəhər bə şəhər gəzdirildi. Peyğəmbərin nəvələri əzab-əziyyətə düçar oldular. İşgəncələrə düçar oldular. Qadınlar müxtəlif əzab-əziyyətlər çəkdi ki, sözündə zahirən bir həqiqət var idi, dedi İmam Səccad əleyhissalama ki, gördünüz neynə düz? İmam çox dəqiq və ecazkar bir cavab verir. İmam buyurur ki, əgər birdən getməsəydik, bilirsən nə baş verərdi? O imama deyəndə ki, gördünüz neynə düz, nə nəticəli əldə eləyə bildiniz, nə oldu ki, getdiniz? İmam qayıtdı ona, dedi ki, əgər bilirsən, birdən biz getməsəydik nə olardı? Bu cavabın içərisində bir dünya söhbət var. Bütün Kərbəla hadisəsi cəm olub bu cavabın içərisində. İmam Səccad əleyhissalam deyəndə ki, birdən getməsəydik nə olardı? Yəni, bu günləri o canlar ki, Kərbəlada isti qumların üzərinə düşdülər, o bədənlər ki, o başlar ki, bədənlərdən ayrıldı, o körpələr ki, şəhid oldular, o qadınlar ki, qamçılandılar, o xeymələri ki, od vuruldu, min cür müsibətlər baş verdi. Sən buna görə deyirsən ki, getdüz, neynə düz, nə nəticə əldə elədüz? Mən deyirəm ki, getməsəydik, bunlar sağ olardılar, amma bütün dəyərlərimiz olardı. Həqiqət ortadan gedərdi. İslamın quru adı belə qalmazdı. İmam əleyhissalam çox gözəl cavab verir. Söz burasındadır ki, o zaman yaşayan insanlar hadisəni düzgün dəyərləndirə bilmirdilər. Başa düşmürdülər nə baş verib müəyyən mənada.
və İmam Hüseyn əleyhissalamı düzgün tanıya bilməmişdilər. O sözü ki, İmam Səccəd əleyhissalamı deyir ki, gördüz neynə düz, burada məqsəd budur ki, Hüseyn buradan karvanla yola çıxmışdı, küfərlər onu dəvət eləmişdilər, o hakimiyyət sevdası ilə getmişdi. Nə oldu? Öldürdülər, başını vurdular nizələrə, şəhər bə şəhər gəzdirdilər. Məqsəd buydu soruşanda, amma İmam Səccəd əleyhissalam işin həqiqətini bir cümlədə ifadə edir. Deyir, biz əgər getməsəydik, bilirsiniz nələr olardı. Yəni, sizin əlvizdə olan dəyərlər ki var, bu hadisə ilə illərlə yaşayacaq, Peyğəmbərin gətirdiyi din bu hadisənin müqabilində, bu tökülən qanların müqabilində, bu şəhidlərin müqabilində yaşayacaq bundan sonra, nəsil bə nəsil ötürüləcək, biz getməsəydik, bunların heç biri baş verməzdi. İslam aradan gedərdi, qeyd elədiyim kimi İslamın quru adı belə qalmazdı. İmam Hüseyn əleyhissalamın kəlamlarında da baxırsan ki, çox uzaq görən sözlər deyib və o özü də başa düşürdü ki, cəmiyyət onu başa düşməyəcək onun şəhadət tərəfəsində. Deyəcəklər ki, hansısa bir məqsəd üçün gedmişdin, hakimiyyəti əl alasan və idarə eləyəsən, ədalətli cəmiyyət qurasan, ən yaxşı formada bunu düşsək, ən yaxşı halda. Müvəffəq olmayanda hamısı onu qınayacaqdı. Ona görə də buyurur, İnni ləm əxruc əşirən və la bətirən və la mufsidən və la zalimən. Mən bu yola əyləncəyə görə çıxmamışam. Mən bu yola tüğyan etmək üçün çıxmamışam. İmam Hüseyn ağanın öz sözüdür. Mən fəsad törətmək üçün çıxmamışam bu yola. Nə də zülm etmək üçün qiyam etmirəm. Açıqlayır, çünki bilirdi insanlar bu sualları verəcəklər. İnnəma xərəcdu litələbil islahi fi ümməti cəddi. Mən ona görə xuruc eləyirəm, ona görə qiyam eləyirəm ki, babamın ümmətini islah etmək üçün. Babam Peyğəmbərin ümmətini islah etmək üçün qiyam eləyirəm. Başqa məqsədim yoxdur. Baxırsan ki, bugün biz başa düşürük. İllər keçəndən sonra cəmiyyət, insanlar, bəşəriyyət başa düşürlər ki, İmam Hüseyn əleyhissalam o vaxtı nə iş görmək istəyirdi. Amma zamanəsində onu başa düşmürdülər. Və bugün başa düşməyimizin də səbəbləri həm işdə ilahi bir rəngin olmasıdır, Allahın əvvəl qeyd elədiyimiz kimi bu işə bir möcüzə qatmasıdır ki, möcüzə nəticəsində görürsən bugün dünyanın hər bir yerində. Bugün belədir, dünən belə olub və sabah da belə olacaq qiyamətə qədər ki, insanlar bir eşqlə aşuranı yaşatmaq istəyirlər. İmam Hüseyn əleyhissalam özü də buna cavab verirdi. Babamın ümmətini islah etmək üçün qiyam edirəm. İmam ona qarşı sonradan olacaq bütün iradları öz danışıqları ilə rədd edirdi. Nə qədər ki, irad bildirəcəklər ki, nə oldu? Bax, nümunə kimi bunu göstərərdilər. İmam Hüseyn nəyə nail oldu? Getdi, şəhid oldu. Getdi, əhli əyalı əsir oldu. Yanındakıların hamısını şəhid elədilər. Nə nəticə əldə elədi ki, siz də zaman keçdikcə nümunə götürən xalqlara bu sözü deyərlər. İmam Hüseyn əleyhissalam bunu, bütün bu iradların hamısını rədd edir. Bütün dünyaya bildirir ki, mən bir islahatçıyam. İslahat həyata keçirdirəm. Və bu islahatı tərəfdarlar yoxdur deyənə mən təxirə salmıram. Öz qanun bahasını eləyirəm. Uridu ən əmurə bil məruf və ənhi ənil münkər və əsiru bisirəti cəddi və əbi. İnsanlara əmr bir məruf eləyirəm, yaxşılığa çağırıb pislikdən çəkindirmək üçün və babamın, atamın yolu ilə getmək üçün qiyam eləyirəm, yolu ilə gedirəm daha doğrusu. Babam və atamın yolu ilə gedəcəm. Bunu ilə də bildirmək istəyirdi ki, Peyğəmbərin qoyduğu müqəddəs yolu davam elətdirirəm. Atam Əmir əl-Müminin Əli əleyhissalamın yolunu davam elətdirirəm. Yəni, başa salmaq istəyirdi bütün insanlara ki, onlardan sonra yavaş-yavaş, mərhələ-mərhələ çox şey dəyişib bu cəmiyyətdə. İmamın çatdırmaq istədiyi buydu ki, mən əsl haqq yolu ilə gedirəm. Haqq yolu necədirsə, onu elə gedirəm və elə gedəcəm. Baxmayaraq ki, keçən dəfə qeyd elədi, zamanın bütün tələbləri, bütün şəraiti onun əleyhinə idi zahirən. Onun əleyhinə gedirdi. Hər şey İslamın əleyhinə qurulmuşdu. Zaman-zaman pak insanların özlərinə qalxan edən idarəçilər olub. Zaman-zaman, tarixdə belə olublar. Və o dövrdə də
ondan əvvəl də bundan istifadə etmək istəyənlər olub. Diqqətlə həmin o tarixə baxanda görürsən ki, Əli əleyhissalamın üçüncü xəlifə seçiləndə şuradakı vəziyyətinə. Necə Həzrət Əli əleyhissalam orada əvvəlcədən ikinci xəlifənin qurduğu bir mexanizm oldu. Həmin o qurğu elə formada tətbiq olunmuşdu ki, orada ancaq Osman xəlifə seçilməli idi. Və Həzrət Əli əleyhissalama qeyd elədi keçən söhbətlərdə. Təklif olunanda ki, sən xəlifə seçəyisəni, amma bir şərtlə Kitabullah və sünnət və şeyxeynin yolu ilə gedəsən, Əli əleyhissalam bunu da inkar eləmişdi. Və inkarı ilə özünü cəmiyyətə tanıtdırmışdı ki, hakimiyyət o qədər əhəmiyyətlidir, vəzifə əhəmiyyətlidir, əhəmiyyətli olan haqqın yanında olmaqdır, haqq olmaqdır. Bu, başqa imamların da dövründə olub, baş verib. İmam Rıza əleyhissalamın dövründə Məmun İmam Rızanı vəliyyət təyin eləmək istəyirdi və o qədər üstünə gedirdi, o qədər təklif eləyirdi, İmam Rıza əleyhissalam buna razı dördü və sonunda elə bir formada razılıq oldu ki, zahirən belə başa düşüldü ki, İmam vəliyyətliyi qəbul eləyir, həqiqətdə isə qəbul eləməmişdi. Yenə də haqqın yanında olmağı seçmişdi. Haqqın yanında olmağı seçməklə sonunda İmam Rıza əleyhissalamı da şəhid elədilər. Tarixdə var bunun nümunələri. O zaman ki, bayram namazına İmam Rıza əleyhissalamı qılmasını təkid edirdi Məmun, İmam razılaşmırdı. Razılaşmamaq da səbəb buydu ki, İmam əleyhissalam onun istədiyi kimi namaz qılsa bir dənə gər, cəmaat onu da haqq olaraq qəbul edir. Və tarix İmam Rızanın bu hərəkətini nümunə kimi göstərər. Amma İmam əleyhissalama vadar eləyəndən sonra, çox təkid eləyəndən sonra Peyğəmbər Əli əleyhissalam, Əmir əl-Müminin və ata-babaları bu işi necə icra etmişdilərsə, o cür icra etməyə qalxdı, onda da imkan vermədilər. İnsan istəyər ki, ümumiyyətlə, zalimlərin xüsusiyyəti budur. İstəyərlər ki, pak adamlar yanlarında olsunlar və onlardan öz məqsədləri üçün istifadə etsinlər. Bəzən insanlar pakların atdığı addımı zamanında dəyərləndirə bilmirlər. İmam Kazım əleyhissalamı çağırdı xəlifə, dedi ki, istəyirəm fədəyi sizə qaytarım. İmam əleyhissalam dedi, sənin gücün çatmaz. Dedi, yox, mən xəlifəyəm. İstəyirəm bu haqqı düşünürdü ki, fədəyi Mədinədə o məhdud bağdan ibarətdir. Neçə dəfə deyəndən sonra İmam əleyhissalam dedi, əgər fədəyi qaytarmaq istəyirsənsə, fədəy bugünkü xilafətin tamamının ərazisidir. Hamısının ərazisidir. Yəni, fədəyin mənası elə xilafətdir, xəlifəlikdir. Özvü cəmaata yaxşı göstərmək istəyirsən ki, mən Peyğəmbər balasına fədəyi qaytarıram və humanist bir niyyətlə qalasam bunların yaddaşında, onlar heç vaxt buna imkan verməyiblər. Və təəssüflər olsun ki, cəmiyyət o zamanda belə şeyləri başa düşməyib. İllər keçdikcə insanlar bunu təhlil edib başa düşə biliblər. Müxtəlif hilələrlə insanları çaşdırmağa çalışıblar hər zaman. Və o dövrdə də hilə toru o cür qurulmuşdu ki, İmam Hüseyin əleyhissalam öz çıxışlarında, sözlərində zaman keçdikcə onun sözləri ilə bu hilə torları yavaş-yavaş aradan qalxırdı. Bilirsiniz, Aşura hadisəsi bir neçə müddət sonra həqiqəti ilə çatdı Peyğəmbər şəhərinə. Və ora çatanda İnsanlar nümayəndə göndərdilər. Şamaçı gedin, baxın, oradakı xəlifə nə işlə məşğuldur. Çünki əvvəldən Yezid hakimiyyətə gələndə İmam Hüseyin əleyhissalam üçün beyyət almaqdan ötürü xəbər göndərmişdi və təkidlə bildirmişdi ki, Hüseyindən mütləq beyyət alın. Bilirsiniz, İmam Hüseyin əleyhissalam beyyət etməməklə Yezidin iç üzünü açdı. İmam Hüseyin əleyhissalamın sözü buydu. Dedi, mən bunlara beyyət eləyib, bunlarla yaşamaqdansa izzətli ölümü seçirəm.
ölüm daha şərəflidir. Nəinki zalimlərlə bir cərgədə yaşamaq, bir cərgədə olmaq. Heç vaxt əhl-i beyt zalimlərlə bir cərgədə olmayıb. Təbii ki, onların bu hərəkətləri yenə qeyd elədiyim kimi, zamanında düzgün başa düşülməyib. Mədinə cəmatı bir xəbərçi göndərdilər, naib göndərdilər ki, Şamdan həqiqətin xəbərini bunlara çatdırsın ki, orada vəziyyət necədir. Şamdan gələnlər oradakı mənzərəni təsvir elədilər. Dedilər, bir xəlifə var ki, Peyğəmbər dönəmindən o qədər fərqlənir ki, biz dedik ki, ilahi, tez buranı tərk eləyək, birdən başımıza daş yağar Şamda. O Peyğəmbər ki, dairəvə otururdu öz əshabı ilə, içəri daxil olan Peyğəmbəri tanımayan adam bilmirdi bunların rəhbəri kimdir, özünü insanlardan fərqləndirmirdi. O Əli əleyhissalam ki, yamaqlı çarıqda xilafət eləyirdi və digərlər də bu cürnə. Gəldilər, dedilər, bugün Şamda bir xəlifə var. Üzr istəyirəm, sağında meymun, solunda it. Onları qızıldan bəziyib, taxtını qızıldan bəziyib, onun qəbuluna getmək üçün neçə dənə qapı keçməlisən, neçə dəvə səni yoxlamalıdırlar. Tamamən bir sultanlıq qurub özünə. Ey, şişrətlə məşğuldur. Zinakardır, şərəbxordur və s. və ilaxır, nə mənfi xüsusiyyətlər varsa var bunda. Və eyni zamanda gəlir cəmaatın qarşısında dayanır, xütbə eləyir və namaz qılır, cümə namazı qılır. Onda yavaş-yavaş cəmaat başa düşdü ki, İmam Hüseyn əleyhissalamın hərəkatının hədəfi nə idi? Nə idi bu hərəkatın hədəfi? Təbii ki, müxtəlif amillərə görə imamı zamanında heç kəs başa düşmədi. Ona görə ki, həm qeyd elədiyimiz kimi dünya pərəstliyi, nəfsin əsarətində başqa amillər var idi və eyni zamanda başa düşə bilmirdilər ki, İmam Hüseyn əleyhissalamın əsl hədəfi, qayəsi nədən ibarətdir. Həzrət İmam Hüseyn əleyhissalam bütün yol boyu öz hədəfini, qayəsini açdı ilk addımından son nəfəsinə qədər. Müslümlə Haninin ölüm xəbərini ona verəndə bir ayə oxudu və bu ayə ilə bütün bəşəriyyətə ondan sonra gələcək nəsillərə bir mesaj ötürdü ki, həqiqətdə mən nə inəmək istəyirəm? Minəl müminin ricalun sadəqu. Bu ayəni oxudu. Ma ahadullahi fə minhum mən qəza nəhbəhu və minhum mən yəntəziru və ma bəddəlu təbdila. Bayan oxudu ki, bəzi möminlərdən bəziləri öz arzularına çatıblar, şəhadət mərtəbəsinə yetişiblər və digərləri, onlar öz əhdlərini həyata keçirdiblər və digərləri şəhadəti gözləyirlər. Onlar heç vaxt əhdlərindən dönməzlər. Bu anda İmam Hüseyn əleyhissalam başa saldı ki, artıq mən şəhadətə gedirəm. İşin əvvəlindən bu məlum idi. Heç kim bugün iddia eləyib deyə bilməz ki, bu ərəblərin davası idi, küfərlər dəvət elədilər, sonra aldatdılar və İmam Hüseyn əleyhissalamın yolunu bağlayıb şəhid elədilər. Bu əsla belə deyir. Bütün dövrdə yaşayan insanların əksəriyyəti, nüfuzlu şəxslər ki, biz bu barədə danışdıq, hamısı bilirdi ki, vəziyyət necə ola bilər, İmam Hüseyn əleyhissalam bilmirdi məgər. Əlbəttə bilirdi və bilməklə bərabər bu addımlar, bu sözləri də deyirdi ki, zaman gələndə insanlar həqiqəti olduğu kimi qəbul eləsinlər və çaşmasınlar. İmam buyurur, ölümü xoşbəxtlik görürəm və zalımlarla yaşamağı isə yorğunluq, zillət bilirəm. Yəni, bunlar zalımdılar. Bunlarla yaşamaqdansa şərəfli ölümü seçərəm, həm bunların taxtını yıxaram. Həm şərəfli ölümü seçərəm, həm gələcək nəsillər üçün mübarizədə bir yol açmış olaram. Belə yaşayışdansa mən 1000 dəfə ölməyi üstün bilirəm. İmam Hüseyn əleyhissalam deyirdi bu sözü. Bu cür yaşamaq bizə yaraşa haqqpərvərlərə yaşayış üçün lazımı şəraitdir. Bu cür yaşamaqdansa şəhadəti seçirəm. Aşura günündə İmam Hüseyn əleyhissalam bütün tərəfdarları, o məhdud amma fəzilətli insanlar, sadəcə məhdud amma fəzilətli insanların hamısı şəhid olublar. Hətta Əli Əsqərini belə şəhid ediblər İmam Hüseyn ağanın.
Və indi İmam Hüseyn əleyhissalam elə bir döyüşə gedir ki, elə bir döyüşə getmək üçün öz əhli beytindən sağollaşır. Təxminən bu ərəfələrdir, bu saatlardır, biraz kez, biraz tez. Həzrəti İmam Hüseyn əleyhissalam öz yaxınları ilə bacısı Zeynəb salamullah əleyhə ilə sağollaşır. Evladları ilə, qızları ilə. Və elə bir döyüşə gedir ki, bu döyüşdən dönüş yoxdur. Burada şəhadət var. Adətən görmüşsünüz, analar, bacılar, qızlar, atalarını, bacılar, qardaşlarını, analar, evladlarını döyüşə yola salanda onlardan sağ qalmağı, döyüşdən zəfərlə dönməyi, bu cür bir gözləntiləri olur. Amma İmam Hüseyn əleyhissalam yola salırlar. Həzrət İmam Hüseyn döyüşə getməlidir. Hamı bilir ki, İmam Hüseyn əleyhissalamdan bu son görüşləridir. Son dəfədir ki, Həzrət İmam Hüseyndən sağollaşıb getməlidirlər. Və o getməlidir, şəhid olmalıdır. Onun mübarək başı bədənindən ayrılmalıdır. Başı nizəyə vurulmalıdır ki, cəddi Peyğəmbərin ümməti islah olsun. İnsanlar bu yolla yaxşı ilə pis ayırd eləyə bilsinlər və bəşəriyyətə bir işıq, nur saçmağı bacarsın. Gəldi İmam Hüseyn əleyhissalam bir-bir sağollaşır. Bu sağollaşma səhnəsi çox ağır bir səhnədir. Sıradan bir adam dör, onu yola salsınlar döyüşə. Allahın yer üzərində olan möhkəm sütunlarından biridir. Allahın xilqətdən əvvəl nur olaraq xəlq etdiyi 5 nəfərdən sonuncusudur. Bunu ən çox bilən xanım Zeynəb salamlı aleyhə idi. Bilirsiniz, İmam Hüseyn əleyhissalamın bir tənhalığı var idi sonda Kərbəlada. Bu tənhalıq o dərəcədə narahat edici bir tənhalıqdır bütün bəşəriyyət üçün ki, o dövrdə yaşayan insanlar hamısı sonra bunun əzab əziyyətini çəkdilər. Hesab edin, nida eləyir Peyğəmbər balası, sağollaşır, gəlir meydana, nida eləyir Həlimin Nasirin Yənsubini. Bir sünnə yadına düşür adamın həmin dövrdə atası Əli əleyhissalamın tək qalması. İmam Həsən ağa deyir ki, atamın qollarını bağlamışdılar, gətirmişdilər məscidə. Mən dayanmışdım atamın yanında, atamdan beyət istəyirdilər. Onda baxdım atama, dedim, belə ola bilməz mənim atamın dəqiq yardımı gəlməlidir. Kimsə ona yardım üçün gəlməlidir bura. Deyir, onda baxırdım, gözüm qapıda idi, gözləyirdim ki, indi Əli qılınclı, qalxanlı, şücaətli yardımçıları, atam Əlinin dostları gələcəklər və yardım eləyəcəklər. Mən deyir, o qədər həsrətlə baxırdım qapıya. Atam da yanımda əlləri bağlı. Deyir, birdən gördüm, qapı açıldı. Anam Fatıməyə Zəhra salamullah əleyhə daxil oldu içəri. Baxdım atama, atam baxdı mənə, dedi, oğlum, bugün mənim Peyğəmbər qızı Zəhradan başqa heç bir yardımım yoxdur, yardımçım yoxdur, dəstək verənim yoxdur. İndi Aşura günüdür, İmam Hüseyn əleyhissalam gəlin meydanda dayanıb, Həlimin Nasirin Yənsurunu heç kim imamı kömək eləmir haqq mübarizəsində. İmam döyüşdü və bir ox atdılar, sancıldı sinəsindən. İmam Hüseyn əleyhissalam atdan yıxıldı. Deyirlər, o qədər məlun idilər, hərə əlinə bir daş götürüb atırdı imama tərəf. Hərə bir ox atırdı imama tərəf. Elə bir sanki bunu ilə hansısa bir fəzilətə çatacaqlarını düşünürdülər. Gəldi elə bir vəziyyət yarandı, İmam Hüseyn əleyhissalam yıxıldı isti qumun üstünə. Onda deyirlər, bədənində nə qədər yaralar var, oxu yaraları, nizə yaraları. İmam Hüseyn ağa torpağın üstündə olanda baxdı, gördü, düşmən onun yıxılmağından istifadə eləyir. Xeymələrə hücuma keçmək istəyir. Xeymələrə od vurmaq istəyirlər. Mən bir söz demək istəyirəm sizə. O mənzərəni çatdırmaq üçün. Görsən, bir adam işgəncəyə məruz qalır. İndi Allah təkəbbürə yazmasın, o işgəncəyə məruz qalan bir adam kimi deyimsə, adamı vurarlar, adamı incidərlər, döyərlər, bədənində bir izlər qalar.
İndi adamın bir yaxını gələcək, yanına görəcək. Adam çalışar ki, o izləri ondan gizlətsin. Hətta öz dostundan, tanışından belə istəyər ki, onu onun yanında vurmasınlar. Bilirsiniz, pis bir vəziyyətdir. Səni vururlar kənardan, yaxının baxır sənə. Bu namərddir. İnsan özü də istəməz ki, onu vuranda yaxınlar onu görə bilsinlər. İmam Hüseyin əleyhissalam torpağın üstündə idi. Baxdı, gördü, xeymələrə düşmən hücuma keçir. Dedi, diniviz yoxdur, heç olmasa kişiliyiniz olsun. Bilirsiniz, bu tarixdə nə dərəcədə dəhşətli bir sözdür. Allah bizi aşuradan və qiyamətdən ayrı salmasın. Allah bizi aşuradan və Qurandan ayrı salmasın inşallah. Allahın və reizəti cəlalını Allah Ta'ala dünya və ahirət bizi əhl-i beytdən ayrı salmasın. İmam Hüseyin əleyhissalam bugün də məzlumdur. Ağanın o məzlum halı bugün də davam edir. Allah and verir, izzəti cəlalını Allah Ta'ala Kərbəla ana aşuranı hər bir an dünyada daha da əzəmətli eləsin və tanınan məktəblərdən qərar versin. İlahi Pərverdigar İmam Hüseyin əleyhissalamın həqiqətlərin bütün dünyaya çatdırmaqda müsəlmanlara yardımcı ol. İlahi Pərverdigar zalimları məhv və nabud elə. İlahi Pərverdigar sənə and verir, izzəti cəlalı va. Ya Rəbbəl aləmin, biz məzlumlara yardımcı ol. İlahi, bizi bir anda olsun öz başına buraxma. Bizi dünyadan imansız aparma. İlahi, bizi riyadan, kibirdən, təkəbbürdən, öz başnalıqdan, nəfsə əmmarənin şərrindən uzaq elə. İlahi, sənə and verir, izzəti cəlalı və şeytanın şərrindən bizi uzaq elə. İlahi, pərverdicar aləm, ya Rəbbəl aləmin, əhl-i beytə xatir, aşura şəhidlərinə xatir, ya Rəbbəl aləmin. Torpaq uğrunda, Qarabağ döyüşlərində şəhid olanlarımızı Kərbəla şəhidlərinə qonaq elə. İlahi Pərverdigar əsgər və zabitlərimizi öz pənahında hifz elə. Əsgərlərimizi sağ-sağlam, salamat öz evlərinə qaytar. Onları müzəffər ordu qərar ver. İlahi Pərverdigar sənə and verir, böyülük və əzəmət və nə qədər ki xəstələr var. İlahi o xəstələrə İmam Səccad əleyhissalamın adı ilə İmam Səccad əleyhissalama xatir şəfaya acil inayət elə. İlahi Pərverdigara ömrümüzün axırına qədər bizə halaldan bir minnət, ruzu mərhəmət elə. Ya Rəbbəl aləmin, iltiması dua deyiblər. Bugün Əhl-i Beytin çətin anlarıdır bu dəqiqə, çətin vəziyyətidir, tənha qalan vəziyyətidir. Sənə and verir İmam Hüseyin əleyhissalamın tənhalığına. Bizi izləyən bacı qardaşlarımızın nə hacəti varsa hacətlərin rəva elə. İlahi müşkürlərin həll elə. Ya Rəbbəl aləmin, dünyanın hər bir yerində müsəlmanlara zülm eləyirlərsə onları zəlil elə. İlahi Pərverdigar İslamı müsəlmanları dünyanın hər bir yerində müvəffəq elə. Fəqihlərimizi, alimlərimizi, abidlərimizi, ustadlarımızı, yaxınlarımızı, cəmiyyən müsəlmanları yerin göyün bəlasından hifz elə. İlahi Pərverdigar aqibətimizi xeyirli elə. Bizim xalqımıza aşuranı yaşatmağı, aşura məktəbindən bəhrələnməyi nəsib elə. İmam-ı Zaman ağanın zühurunu təcil elə. Biz o ağanın həqiqi əsgərlərindən, yavru ənsarından qərar ver. Vəssalamu aleykum və rəhmətullahi və barakatuhu.